Hacı Bey. Düştü bu kara saçlarıma, ben neydim ben? Attın beni gittin demedin sen, neydim ben? Yumdum gözümü, başıma değdikçe sıkalım. Ses elemin orada. Açtım gözümü ah ile birden, neydim ben? Gittiği gözümün nuru seninle kör alındı. Rüya görürüm tek, o da herden, neydim ben? Lokmanı edip halımı ishar sual ettim. Verdi sualımla cevabım ten, neydim ben? Məhşur dəli Mecnun ilə yol yoldaşı oldum. O öldü, xilas etdi canım. Mən neydim, mən? Arzu eləməzdim məni öldürsün ilahi. Yoxdursa mənə dəhri də məskən, neydim mən? Namiq ki görüb suretini heyranın oldu. Əhsən sənə, əhsən sənə, əhsən. Neydim? Sağ ol, sağ ol.